Salyan şəhəri 18 saylı uşaq bağçasında 80 uşaq təlim tərbiyə alır. Uşaqlar günün nizam qaydasına olaraq qidalanırlar. Bağçada 4 qrup 5 müəllim tərəfindən təlim tərbiyə yüksək səviyyədə aparılır. Bağçada uşaqların istirahəti üçün hər bir şərtlər yaradılmışdır. Sultanova Gültəkin Safa qızı, Salyan şəhər 18 saylı uşaq bağçasının müdirəsi. Bağçamızda 4 qrup və 80 uşaq təlim tərbiyə ilə məşğul olur. Burada uşaqlarımızın 1 məktəbə hazırlıq qrupu və 3 kiçik və böyük qruplar vardır. Ölkə prezidenti cənab İlham Əliyevin uşaqların təlim tərbiyəsində yetirdiyi böyük diqqət və qayğının nəticəsi olaraq hal-hazırda bağçaların ərzaq təminatı mərkəzləşmiş qaydada gedir. Odur ki, bağçalarımızın uşaqları çox yüksək səviyyədə ərzaqla təmin olunur, onlar gündə 3 dəfə yeməklə təmin olunur və keyfiyyəti çox yüksək səviyyədədir. Hal-hazırda biz uşaqların süd təminatı, süd ərzaqları təminatı ətlə, toyuq əti ilə, meyvə, sokla təminatı çox yüksək səviyyədədir. Buna görə də biz ölkə prezidentinə çox böyük minnətdarlıq bildiririk və çox böyük razılıq valideynlər tərəfindən alırıq. Çox sağ olsun. Bir daha sübut edilir ki, ölkə başçı Cənab İlham Əliyevin sərəncamına əsasən bölgələrdə inkişaf sahəsində yüksək nailiyyətlər əldə edilir və bu da gələcəkdə gənclərin daha da yüksək səviyyədə potensial almağına yüksək təsir göstərir. Səmid Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM, Az Radio.